Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Xalq artisti, gitaracı Rəmiş vəfat edib. Bu barədə Unikal Orqa xalq artistinin həyat yoldaşı Güllü Hüseynova məlumat verib. Qeyd edək ki, Rəmiş bir müddətdir ağır xəstəlikdən əziyyət çəkirdi. Allah rəhmət eləsin. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.